Salam hörmətli kanal izləyicilərimiz. Bu günlərmə Suma sazı qəsəbəsində yenə Bakı Yaşar kompleksinin həyət evlərini də mən tanış edirəm. Xatırladınız ki, evimiz şəxsi tikilidir. Solda da Yeni Bakı binası var və burda üzbüzə də Yeni Bakı binası var. Bir də xatırlayın, bax burda gördüyünüz hamısı evlər, villalardır. Həyətində rahatlıq olan 4 dənə, 5 dənə maşın daxil olur və burada həyətin əlavə olaraq burada yenə də sanitari qovşağı mövcuddur. Bah belə bir həyətində səhnə təqoşanı mövcuddur. Yəni olaraq, bir də xatırladım ki, şəxsi tikilidir burada əlavə məqsəd üçün gələn əlavə olaraq. Moqacıdır, bir baş kanalizasiyaya qoşulub, yəni burada kanalizasiya da mövcuddur və torpağın hündür tərəfində də onda xatırladımsa, burada sağ tərəfində və sol tərəfində yəni əlavə torpaq sahəsi saxlanıb ki, burada da ağac gül əkmək üçün yəni əlavə torpaq sahəsi mövcuddur. Yenə yəni, də bax burada sağında, solunda yəni əlavə olaraq burada ağız güləkmək üçün torpaq asıram. Evimizin fasad görünüşünü görürsünüz. Bax, belə bir gözəl bir fasad görünüşündədir. Burada da yenə də ustozluğu qoymaq əlavə olaraq tamitlə döşənmiş torpaq sahəsi mövcuddur. Evimiz 6 daş, 7 daş kürsüdədir, onu xatırladımsa. Evimizin sağ tərəfində burada divardan məsafəsi mövcuddur. Burada kladovka və kombi sistem, bax burada mövcuddur. İşlək vəziyyətdədir. Evimiz yaşayışlı evdir, onu xatırladım. Və evimizin Sol tərəfindən də gəldik əlavə olaraq burda torpaq sahəsi saxlanılıb ki, evin dörd dövrənin başına keçimi olur. Arxa tərəfdən də qabaq tərəfdən də evin dörd dövrə məhsulla təchiz olunub. Qaz, su, işıq hamısı bunlar tam qaydasındadır. Baxadılar, bax bu gördüyünüz hamısı Yeni Bakı binalarıdır və məktəb burda rus sektiridir, Azərbaycan sektirdən məktəb burada mövcuddur. Marketlər, klinikadır uşaq bağçası da hamısı 5-cü və 5, 5 nömrəli avtobus marşrut xətti düz yanından keçir. Düz binanın qarşısından keçir bir baş şəhər əhliyyət avtobusu. Burdan da bir daha mən sizə həyət yanı sahəsini göstərdim. Bax belə bir gözəl bir həyət yanı sahəsi var. Və evimizin arxa tərəfindən də burada podvalıdır, giriş podvalıdır və burada xatırladım ki, genişliyi olmayan yerdir. Onu qeyd etdim sizə. Və burada torpağın sudu kontroladım ki 15 mindən yuxarıdır. Burda isə evin arxasından demək olar ki yarım məsafəli məsafəsi var pəncərələr də birbaşa öz həyətinə baxır. Gördüyünüz kimi şotkənə təsir olunub. Evimizin də torpaq tam büdcə sənədlə qaydasındadır. Əgər ipoteka istəyibsa, ipotekanı bu evimizə əldə edə bilərsiniz. Bir də xatırladım, evimiz şəxsi tikidir. 210 kvadrat 3 sot 2 torpaq sahəsinin üzərində inşa olunub tam sənədlərə qaydasında da birbaşa burada ə, qeyd edə bilərsiz, prospekt edə bilərsiz. İndi is evimizi ilə məs tanış edim. Panamız abunə olmağı, video bəyənməyi unutmayın. Satışa çıxılan evlərlə birinci növbədə siz tanış ola bilərsiz. İnşallah ev olmayan insanlar Allah Taala belə gözəl evlər qismət etsin. Bir daha görsən bax burda gördünüz, yeni Bakı binalardır. Birbaşa evimiz 1-ci sırada, 2-ci sırada yerləşir evimiz. Burada da yəni ayaqqablayı qoymaq üçün burada yəni əlavə olaraq kladovkası var. İndi is evimizi ilə məs tanış edim. Hörmətli kanal izləyiciləri, evimizin giriş təsədi gördüyünüz kimi, evimizin giriş təsədi birinci növbədə metalla döşənmədir və ondan sonra keçmə pol taxtası ilə üzlənmədir. Onu xatırladımsa, evimizin sol tərəfində bax belə bir mətbəxdir. Yəni siz görə bilərsiniz də bağladılar, bəs siz açasanız bax bu da mərmərlə təchiz olunub. Mətbəx mebel evimizin içində qalacaq, kombi evimizin içində qalacaq, kondisionerlər evimizin içində qalacaq və alıcının istəyinə görə, onu da xatırladım ki, yəni istəyinə görə Evimizin aşağıda saxladır. Əşya saxlama və burdan da, da birbaşa mətbəxdən düz həyət hə, baxışı var. Bax, belə bir gözəl bir mətbəx hissəsi var ki, burada dostluğu qoyub rahatlıqla hərəkət mümkündür. Hardasa 15-17 kvadratlıq mətbəxdir və birbaşa onu xatırladım da ki, damafonla təchiz olunur. Damafon da işlək vəziyyətdədir. Bax, belə bir gözəl bir mətbəxdir. Evimiz xatırladım bir qoşa daşla, mərtəbə arası manat betonla təchiz olunub. Burda isə saxta divar yəni, əlavə olaraq kladovkasıdır və xatırladım pilləkanda hamısı manat betonla təchiz olunub və ikinci mərtəbəsində manat betonla kəmər tökülüb. Press evimizin giriş hissəlidə bax belə bir təzə, gözəl bir qapıdır. İndi isə evimizin qonaq otağına mən sizi tanış edim. Bax belə bir gözəl bir qonaq otağı var ki, hardasa e 40 45 kvadratlıq qonaq otağıdır, bəlkə də çox olar. Yəni bu lüstlüdə, gölbrüstlüdə qalır və pəncərələr birbaşa evimizin həyətini açdır. 2 dənə pəncərə mövcuddur burada, gördünüz, işıqlı, havalı, yetərincə bəs edir. Belə bir gözəl bir qonaq otağıdır. Burada isə tv standı var olub, yəni əlavə olaraq burada tv üçün yer saxlamaqlar. Yəni bu gördüyünüz əşyalar da saxlanıla bilər, alacan istəyindən asılıdır. Və birinci mərtəbədə yerləşən salon və sanitra qoşulandan tanış edim. Bura isə evimizin salonudur. Bax, belə bir yerdə salon də yuxarı asma tavana təchiz olunub, yeri istidə pollan təchiz olunub, onu xatırladım isə. İndi isə ikinci mərtəbəsinə tanış olun. Burada genişdir, göydür, yəni stol stol qoyulub ki, yəni kaidəyə tənzi genişdir, burada rahatlıqla əla şə biləsiz. İndi isə ikinci mərtəbəsinə tanış edib, xatırlayın pilecanlar da manat beton və üstü fıstıq ağacı ilə tərtib olunub. 1-ci və 2-ci mərtəbə mərtəbə aralığının hamısı hündürlüyü 3 metrdən yuxarı və aşağı deyil. Evimizin bütün kommunikasiya xətləri tam qaydasındadır. Qaz, su, işıq mərkəzi kondens sistemi və sənədləri də birbaşa çıxarış kubçadır. İkinci mərtəbədə isə bir yataq otağı, ikinci yataq otağı, üçüncü yataq, otağı, yataq otağı və sanuzel və solda isə balkona çıxışdır. Onu xatırladım sizə. Orda sol tərəfdə isə gördüyünüz kimi kırışasından çıxışdır. Kırışasında da onu da xatırladım ki, orada çornupol və steklavatına kimi verilib. Qapılar da gördüyünüz kimi yəni ucuz qapılar deyil, hamısı bahalı qapılardır. İkinci mərtəbədə də bax belə bir geniş bir koridor hissəsi də əslində bu evimiz 5-6 otaq evimizin kvadratıdır, amma otaqlar geniş verdiyinə görə elimiz 4 otaqlıq tikilib. İndi isə otaqlarımıza mən siz tanış edim. Bax, burada sol tərəfdə belə bir gözəl bir qonaq otağıdır. Yəni xətran hündürlüyü 3 metrdir, şəxsə tikilidir, pəncərələ hamısı birbaşa ös həyətinə baxır və burada gördüyünüzm taxta tutumbucqadır, şifonerdir, komoddur. Bunlar hamısı evin içə daxil olduqda belə, yəni də rahatlıqla evdə Otaq dəyətə otağında rahat gəzmək olur. Və burada kondisionerdir. Ümumiyyətlə böyük kondisioner, 120 kvadrat böyük kondisionerlə evi tam sərin formada saxlaya bilir. Bu resiyyət otağlan ən böyük otağlardan biridir. Burada gördüyünüz kimi bütün kombi sistemli, ləhvəziyyətdə də bu pəncərəsinin qarşısını kəsən mane yoxdur. Və xatırladım ki, hasardan aralı tikilib. Burada isə düz baxdığınız gördüyünüz pəncərə baxan yerdə uşaq bağçasıdır. Və burada ə, Azərbaycan dilində və rus dilində də burada məktəb mövcuddur burada. 5-cü və 5, 5 nömrəli marşrut xəttinə məsafəsi ə, 150 metrdə olduğunu xatırladım. Məktəbə məsafəsi 200 metrədir. Və sonuncu yataq otağı ilə mən tanışdım. Bu pəncərəsində bir baş ösəhətinə baxıb burada kombi sistemi, bütün havalandırma hamısı hazırdır. Evin çox səliqəli saxlanılıb. Bir də xatırladım, şəxsi tikilidir. 3 sot, 2, yəni 3 sot yarım yaxın torpaq sahəsi üzərində inşa olunub. Ümumiyyətlə 4 otaqlı 210 kvadratdır, 10 xətradan və 2-ci mərtəbədə yerləşən sanuzellə məşhurdur və bu sanuzeldə 1-ci hə mərtəbədə, 2-ci mərtəbədə sanuzeldə hamsi istilik polu ilə təchiz olunub, yuxarı asma tavanla təchiz olunub. Bax, belə bir gözəl bir sanuzeldir. Evimizin qiyməti isə hörmət qanazla qeyd olunub. 165.000 manata satışa çıxıb, sözsüz ki, real alıcılarına endirim olunacaq. İnşallah ev olma insanı Allah təala belə gözəl bir xüsmet etsin. Burası bizim balkon hissəsidir gördüyünüz kimi, yəni evdən səbaya qarşısında deyirlər ki, 2 e, sotdan 3 sot torpaq sahəsi mövcuddur ki, yəni bax belə bir gözəl bir torpaq sahəsi. Buradaca görsən bax Yeni Bakı binalardır. Qırmızı binanın qarşısında məktəb keçir. E, Məktəbdə də avtobus keçir və xarəcin e, binanın bu e, yaşlı binanın sol tərəfində isə məktəb yerləşir. Burda da gördüyünüz ikinci sırada evimiz yerləşir. Tam tortalıp hündürlük yerində yerləşir ki, gözəl bax, belə bir gözəl bir panoraması var. EMS bütün pəncərləri şotqanlı təhliz olunub, evin quşa daşla təhliz olunub. Ətraflı məlumat üçün zəhvrə bilərsiniz. Kanalımıza abunə olmağı da bəyənmə unutmayın. Yeni satışa çıxan evlərdən birinci növbədə siz tanış olun və inşallah ev olmuq insanlar Allah qala belə gözəllərlə xüsmet etsin.